Ey çeş insan bu hədisi qəbrə qədər apara bilə özü ilə. Bu məhərrəmlikdə dualarımızdan biri bax bu olsun. Bu, bu elə-belə hədis deyil. Ki ilahın nəsib elə bu hədisi mən qəbrimə qədər aparım. İnanım ki hər şeyə əldə etmiş olarıq. Buyurur mən əradəllah bihil xeyr. Qazafə Fəqəlbihi hubb al-Huseyn və hubb ziyarətih. Nə vaxt ruhiyənən düşsəsəz, nə vaxt nə ümid olmaq istəsəsəz, bu hədisi yadınıza salın. Bu hədisi əzbərdən diyin, özünüz özünüzə təlqin eləyin. Buyurur, əgər bir kəsə Allah sevsə, Allahın sevgicisinin nişanəsi nə olar görəsən? Nadam bilməyə ular ki, bu insan Allah sevir ya sevmir. Necə müəyyən eləyə bilər? Nişanəsi budur. Buyuru bir nəfəri Allah sevsə, qazafa fi qalbihi hubbal Hussein. İmam Hüseynin məhəbbətini və hubb-uz-ziyaretə və İmam Hüseynin ziyarətinin məhəbbətini onun qalbində saxlar. Bir nəfər Allah sefsə nişanısı budur. O cəh insan gecə gündüz arzulu irəhlibeytin qəbrinin ziyarəti mənə nəsib olsun, ilahi mən doran ziyarət elim. Bu Allahın sevgisinin nişanesidir. Buyur bir nəfər Allah sefsə Hüseynin məhəbbəti və Hüseynin qəbrinin ziyarətinin məhəbbətini o insanın qəlbinə salar.